retrocesso al Villarreal. Qarabağ deyil, çox güclənib, komanda çox böyük təcrübə toplayıb. Ona görə də onlar üçün heç də asan olmayacaq. Ancaq ən azından Hollandiya təmsilçisi Bakıda sərfəli bir nəticə kazanıb. Hollandiyaya rahat yollaması deyil, inanır ki, Qarabağ buna imkan verməyəcək. Hüseynov. Maksim, üstün ötürmə. Deyil. Görüşümün ikinci dəqiqəsində
Muharrem. Karagaray'a geriye Bera Hüseyinova. Sadıkov. Almeyda. Karaman ucundadır. Almeyda. Reynaldo. Reynaldo. Tehdit bir topluma değildi. Yeniden Karabağ uçuma başlıyor. Yavaş yavaş tamamen tam üstünlüğe gelmeye çalışıyor. Üstünde böyle bir topla daha çok davranan Mesut Karabağ tamamlasını rekip müdafi edemiyor. Ay Geyda burada saldırmadı. Kısa ötürmelerle fikir verin Tomohelo, daha sonra
Kasper Svanskart ve son anda burada Bedavi Hüseynov çok yaxşı oynadı. Əhsən rəqibin ayaqları altına yıxılaraq topu rəqib futbolçudan aldı. Rəşad Sadıqov müdafiə xəttinin dirəyi də Qarabağda kapitanımız və milli komandamızın kapitanı, milli komandamızın əsas üzvlərindən biri Qaraqarayev. Reynaldo keçsəydi rəqibini çox təhlükə olacaqdı. Messing edir, nəticəsi deyirsən biraz çaşqınlıq içərisində də olacaq futbolçular. Masman, Bengston, Komahelo mərkəz müdafiəçilərində biri Vitlendi komandasında Şildir Komahelo
bizim teşkil eder. Muhtarla Trent'e kapı taşı götürmez. Şehit kapı bozulmadı. Ve böyle de hakim de oyuncudan bir kenar veziyet kayıda alır. Bu iki topta tehlikeli bir tutmaydı. Kırmızı karşılığı izleyirik. Kerem Ziyev götürmesiyle Şehit burada Şehiç komandamızın Bosnyalı kapısı. Medvedev. Fedor Hüseyin. Şehiç. Sadıkov. Yaşat Sadıkov. Muharrem. Yaxşı oturdu topu. Məsəkolle, bir qədər sürətli olmaq lazımdır. Diyasın əlliyir. Ayaq ötürmə Reynaldo ya. Reynaldo. Reynaldo. Fədavi Hüseynov. Yaxşı fikirləşmişdi Diaz ancaq Bakol istiqamətinə ötürmə zamanı bir qədər tələsdi. Təcrübəli oyunçularından da Şildir. Savcılar müdafiəçisi. Çox istiqamətli əla hücum. Tələsmir çox. Topu saxlayır. Keçmək istədi rəqibini. Bacardı. Bacardı bir qədər nə idi çox. Qazanacı yığır topu. Qazanır Almeida. Almeida bu meydanı tərk etməyib. Almeida. Medvedev. Rəqib komanda cərimə zərbəsini yerinə yetirəcək. Bir qədər ləngdir Leroy George. Daha çox sürət yığa bilsəydi, daha təhlükəli alına bilərdi. Grafe. Elə bəkdir ki, Məsudunun göstərdiyi nöqtədən cərimə zərbəsi yerinə yetirilməlidir. Masvan. Qayda pozulur. Almeyna Qaraqarayev idi. Bir qədər güzəliş edib. Qaraqarayev. Qaydanı pozmuşdu. Komatina. File Evesilio. Evesilio ötürmə dəqiq deyil. Şeyç. Dərhal topu Bədab Hüseynova göndərdi. Aksin Medvedev 26-cı dəqiqə başlayacaq. Bir gol lazımdır. Bir goldan sonra təbii ki oyunda Fatih Abdazar. Təbii ki Trent de belə halda ikiləri getmək istəyəcək və indi Trent de ileri getmiş müdafiədən oyuncu.
Rasmus Bengtsson. İsveçli futbolcu. Medvedev. Karayev. Sadıkov. Hele ki çok itibarlı, etkili oynuyor Twente müdafede. İki setten ibaret müdafiye katli. Gruplar. Ve böyle de tabii ki müdafiye katlini yarmak çetindi. Medvedev. Medvedev. Hava, hava. Kötü topu alacak. Üstürmeni de girmeye lazım idi. Rakipten topu çok yakışı almıştı. Sakinleşme istiyor. Tempo aşağı salmak istiyor. Kapı karşısına tırma. Şehiç. Şehiç. Alkış kapıda. Soktan sonra. Bazen keşlerden. Tamam. Amazon'un tercümeli kapısı. Yarım saat geride kalıp birinci ise de. Karabağ Twente karşılaşmasında. Gol yok. Medvedev. Kusura tırma. Her ne kadar süratli olsa belə. Şurada onun əvvəlindən diqqət yetirirəm. Qayet sakit dayanmır. Qurmanov kimi Qurmanov təkik olduğu kimi məsələn aldı. Çox tez-tez getirmələrinə göstərişlər verir. Təbii ki, Qarabağın çox güclü oyuncuları
Şehit Edirin ucumunun karşısına aldı. Almeyda. Belal Hüseyinov. Reşat Sadıkov. Karagarayev. Rubar Nadirov kaçtı. Önde Rubar Nadirov'a yapışı oturma belli lazım. Bir kadar telastik. Yenice daxil olub oyuna. Təbii ki, hələ də imkanları olacaq. Nadirovun hücuma fəal qoşulması üçün. Yenə də başlamaq lazımdır. Bu komandanı keçmək olar, bu komandaya qarşı oynamaq olar, bu komandanı məğlub etmək olar. Zaysburg müqayisədə təbii ki, çox zəif bir rəqibdir. Zaysburg nətə Çempionlar Ligasında təsdiqlər mərhələsində ən güclü komandalardan biriydi ki, məhz Qarabağın bəxtinə bu komanda çıxmışdı. Təbii ki, Zaysburg qara, Tventi ara idi, bunun fərqini görmək mümkündür. Zaysburg üçün tepli bir oyun göstərirdi. Tventi isə sırf müdafiədən oynayır bugün. Sizsə ehtiyatlı olun. Təbii ki, rəqib komandanın tam müdafiəyə oturduğu bir vəziyyətdə, müdafiədən oynadığı bir vəziyyətdə belə müdafiə səhvini keçmək də heç də asan deyil. Akoli. Diyas bir qədər başa düşmədi bu episodda komanda yoldaşını. Hərhalda biz qarıqlarını oturduğun qatlarına daxil edəcək futbolçularımız. Muharrem. Akoli. Reynaldo. Reynaldo. Yugan Nadirov. Nadirov yaxşı etdi bu vəziyyətdə. Nadirov çox yaxşı gördü. Bəlkə də Nadirov indi ötürmə versəydi, daha yaxşı olardı. Ancaq zərbə vurmaq qərarına gəldi. Hələ alba bu da rəqibə qarşı bir təzikdir. Matsman. Bu da Matsman. Bir dəfə sonra 8 Avqust tarixində NSD şəhərində Trenti stadionunda üzvünlük bir arenadır. Muhtar. Komohelo da qayda pozulur. Makakio Komohelo. Ona qarşı səhv oynadı futbolçumuz. 35-ci dəqiqə Almeyda. Qaydanı pozan futbolçumuz idi. Brazil Adriyanın qatəfisi qarabalı. Şehit. Hakim belə halları bağışlamayacaq. Bu əvvəlcədən də bəllidir. Medvedev və 30 minlə olsun. Kastaynov. Sarıda qaldılar. Medvedev standart vəziyyəti yerinə yetirir. Şehit. Diqqətli bir açıqlar. Yəni, işarə verir. Bəli, bunları ilə və daha sonra Kərim
Yakın. Güzel bir değer olmadı. Şehit. Danzerman'ın yerini yetiriz. Top meydanına çıktı. Kapçımızın zerbesinden sonra stadyum tam doludu. Tokit Behram Akkara Spurka stadyumu. 32 binlik arena. Bugün boş yer demeye ulaşıyor. Çok cüzi. Boşluklar olan oradaki tehlikesini bakımından boş saklanan yerlerde şehit. Nadirov sinesiyle topu Medvedev'e gönderdi. Medvedev geriye dönme tedavisi Reşat Sadıkoğlu oynuyor. Çınar Bey çıkıldı. Almeyda Diaz. Diaz bitirdi. Diaz Mardem Almeyda. Almeyda'nın kırmasını Mardem Marsman. Hareketlerinden bu başa çıkmaya çekindi. Almeyda. Belki de bir boş alsa
hakimleri davet etti. Hakim Ziyer. Fimente'nin 10 numaralı futbolcusu zedelenip komandamız mecburiyetten topu meydandan çıkarttı. Yani o golü vursaydık, o imkanını istifade etseydik artık. Her şey baş gözünde göründü. Kilber'in keşlerden ve top bizden. Karayev. Xetti müdafiye. Hamısı da eyni xet üzerinde. Fimente'nin indi müdafiye xettine fikir veririm. Muharrem. Sadıkov. Şindir. Erazi üstünlüğü, topa nezaret, gol vaziyetleri, tüm bunların üstünlüğü Qarabağ rakibinden ancak yalnız ve yalnız gol çatışmış. Almeyda. Sadıkov. Maxim Medvedev geriye kaçmak mecburiyetinde kaldı. Rehip oyuncular sıfırda onun meydanın cinahında ve diğer cinah önlendirici.
Ve ikinci hisseye Twente futbolcuları başlayacaklar. Topun yanında hala hazırda Castanhos ve Jonas Muhtarbay ile ikincisi başladı. Komandamızda ikincisini doldurlar arzuları. Top Twente dedi. Karagaray. Maxim Medvedev. Top geriye ötürüldü. Karagaray'a ötürmen etti Raşat Sadıkov. Maxim. Bedav Hüseyin. Raşat Sadıkov. Bir çift gitti var. Yetki var. Çumbinho yoktu. Meşk zamanı. Zedelenip ve bugün Karabağ'a çömeği de bilmir. Nezelesini de artık Çumbinho. İnanılır ki en azından tekrar karşılaşmada Çumbinho meydana çıkabilecek. Çünkü çok vacip oyuncuydu komandamız için. Karabağ uzundadı. Götürmeyi de bilmedi. Reynaldo'ydu. Ve kayda bozuldu. Karagaray'ın saç bırakmasını istiyor. Geri gelmişken görüşün hakimler brigadasıyla tanış olarak. Baş hakim Manuel Graf dedi. Ona Holger Hemşehri, Christian Kittelman ve Guido Winkman hüküm edirler. Bir kadar evvelki futbol tekrarını izledik. Hakim Ziyet'e karşı. Set oyunu başlattı Karagaray'ın. Oyuna başlıyor Twente. Marsman. İkisi Dersus ile Vigar Nadirov'un tekmete çıkışı zamanı komandasını Real Gol'dan klas etti. Fuko Martina. Kamohel. Marsman. İlerle ötürme verildi. Şehiç. Kapsını terk etti ve topu Cermin'in aşası dağılında tuttu. Derhal Şehiç oyuna başlıyor. Bedav Hüseynov. Karabağ, Karabağ sedaları sengimeyi bilmir. Tofik Karabağ'ın Respublika Stadyumunda mükemmel alakeş desteği var. 30 minlik arena. Gol gözlüyor Karabağ'dan. Bir daha hatırladım ki bugün diğer temsilçimiz tahminen 1 saat 15 dakikadan sonra playoff mayalesinde yine oyuna çıkacak bu Nefçidi. Rakip Partizan'da seferde karşılaşır Belgrad'da ve emin oyunda İdman Azerbaycan Telekomanlı'ya canlı yayınlanacak. Bir başa kapıya ünvanlanmıştı topu. Twente'nin oyuncusu Yunis Muhtar, İzlirik ve Şehiç bu episode'da sefe yol vermedi. Düzdü bir kadar öndeydi ancak sefsiz oynadığı topu tuttu tecrübeli kapçımız. Ve Yunus Muhtar, yani ki bir neçe ilden sonra hem Yunus Muhtar hem Hakim Ziyev, onlar da artık başka komandalara geçecekler. Transfer olunacaklar mes. Budur Hollanda futbolunun bir sıra komandalardan esas meksedi, esas yaşama menbeyi. Çünkü onlar öz bütçelerini mes. Bu transferlerle doldururlar, bu transferlerle bütçelerini meyleştirirler. Muharrem Muharrem, Ansi Agoli. Akoli için artırması verir ve top meydandan çıktı. Yüzden zerbe olacak. Dört yıl önce Bakı'da geçirilen karşılaşmada hesap açılmamıştı. Ancak o vakit bir fark var idi ki hem Twente güçlüydü hem de ilk oyun seferde olmuştu ve Twente 3-1 hesabıyla galip gelmişti. Vigar Nadirov oyunda hesabı açsa da sonradan Karabağ stop bırakmıştı. Almeida'dan ayağı ötürme. Mudafetçiler. Topu uzaklaştırırlar. Ve Twente. Etsizim teşkil etmeyi istiyor. Muhtar. Hakim değil ki kalk. Kalk ayağa. Orada kayda kazanısı yok idi. Top Karabağ'da da. Almeida fikir verir. Sizse her bir üçüncü zaman top Almeida'ya ötürülüyor. Ayağı ötürme. Ayağı ötürme. Ancak oyundan kenara vaziyet var. Offside. Thank you.
Sabi Hüseynov. Medvedev. Diaz topu tohumur. Komahelo. Nukotia Komahelo, Cenab-ı Afrika Respublikası'ndan olan futbolçudu. Twente hücumdadı. Daryl Lachman, Lachman kümesi deyik değil, istifade etmiyordu. Reynaldo ancak oyundan kenar vəziyyət yine de. Oyundan kenar vəziyyət bir qədər tələsdi futbolçumuz. Ve göre indi offside kararı doğruydu mu? Bəli. Tam doğru bir karar. Reynaldo bir qədər tez çıxdı, tez qaçdı. İndi isə rəqibin təhlükəli hücumu ola bilər, ancaq müdafiəçilərimiz səhvə yol vermədi. Biz artıq təkrarı izləyərkən rəqib dərhal əks hücum təşkil etmək istədi, alınmadı. Yəni, məhz belə hürmələrlə Reynaldonu tez-tez zərbə mövqeyinə çıxarmaq lazımdır. Yəni, ən azı 2 futboldan birində qonaqlar ofsayt təşkil etməkdə çaşacaqlar. Çünki Reynaldo sürətli bir oyunçudur. Ofsayda düşmədən də zərbə mövqeyinə çıxa bilir bu oyunçu. Rəşad Sadıqov. Baxdı ki, ilərdə boş mövqe yoxdur. Bədami ilə oynadı. Sadıqov. Akoli. Reynaldo. Akoli. Bərk vermişdi ötürməni Reynaldo. Reynaldo açılır, top istəyir. Yəni bütün futbolçularımız əslində bunu etməlidir. Tək Reynaldo yox. Onun əslində daha çox ötürmələrlə topla təmin olunmasına ehtiyac var. Bədavi Hüseynov. Reynaldo'ya top çatmır. Ve oyundan kenar vəziyyət. Yine de futbolçularımız ofsayda düşdü. Partizan Neftçi görüşünü saat 23.15'dan itibaren İdman Azərbaycan telekanalında canlı yayında izləyə bilərsiniz. Lachman. Karnadrov pressing tətbiq edir. Eləcə də digər oyuncuları buna çağırdı. Twente də məhz bunu istəyir ki, Qarabağın yerləri geçsin, onlar müdaxilədən boşluq qaçırlar komandanın müdaxiləsində və bundan istifadə etsin. Yerdə bir neçə sürətli oyuncusu var, gənc oyuncusu var, Muxtar, Hakim Ziyev. Komahelo. Ötürmə dəqiq deyil, şey çıxmalıdır. Və top meydandan çıxdı. Komandamız oyuna başlayacaq kapıdan zərbə ilə. Bədavi Hüseynov. Qurban Qurbanovla Qarabağın Avroliqada 33-cü oyunudur bu. İndiyə qədər bir sıra maraqlı qarşılaşmalar olub, əhəmiyyətli oyunlar olub, Qarabağ yaxşı qələbələr qazanıb, növbəti təhlükəli hücum. Heç müdafiəçi futbolçumuza irəliləmək imkanı vermədi. Rəqib komanda topu oyuna daxil etdi. Twente hücumdadır. Təbii ki, azarkeşlər bu səsi ilə qarşılayırlar. Hollandiya komandasının hücumu. Şinadov rəqibinə. Top meydandan çıxır. Almanya lakin bildirir ki, Twente komandası topu yan xəttdən oyuna daxil etməlidir və Qarabağda daha bir əvəziyyətinə olacaq. Diyası meydandan çıxarır. Qurban Qurbanov və Cavid Tağıyevi onun əvəzinə meydana daxil edir. Gənc futbolçu Cavid Tağıyev. Avropa kuboklarında debütüdür bu futbolçunun. Meydana daxil oldu Qarabağ komandası niyyətində.
Asal kulübünden transfer edilen Sursun Karaman'ın transferlerinden biriydi. Cabir Tanıyev ve karşılaşmanın ikinci hissesinde meydana dakil oldu. Görüşün 56. dakikasında. Mütləq Bakıda gol vurmaq lazımdır. Əks halda Qarabağ gol vura bilməsə ikinci oyunda çox çətin olacaq Ağdam futbolçuları üçün. Ən azından 1-0 hesablı qələbə belə qazanmaq lazımdır. Minimal hesablı qələbə çünki rəqib meydana bir qədər sərfəli nəticəyə getmək üçün. Tvent hücumları Kuko Martina'nın türməsi dəqiq alınmır. Muharrem, irəliyə doğru türmə. Reynaldo, Reynaldo özü irəli getdi. Dəqiq türmə vermək lazımdır, dəqiq türmə vermək lazımdır. Bir qədər irəliyə bilərdi futbolçumuz. Dərhal topu Reynaldo'ya ötürmək istədi. Belə də artıq müdafiəçilər onu bağlamışdılar. Ona görə də topa topuna bilmədi Braziliyalı futbolçu. Sadıqov topu itirdi və Şehit yaxşı oynuyor, əla Şehit. Təcrübəli futbolçudan belə bir səhv göstərilməz oldu. Rəşad Sadıqovun səhvi az qala rəqibində hesab açacaqdı. Şehit yaxşı oynuyor, Əhsən Şehit. Rəşad Sadıqovun komanda yoldaşının səhvini düzəltdi belə demək mümkünsə. Şehit və hakim Ziyaxın zərbəsi məsələn Şahsadıqovun səhvindən sonra qapıya doğru zərbə qurmuşdu. Bax belə təhlükəli oyunçular var Twente-də. Onlara qarşı diqqətli oynamaq lazımdır. Qarabağ hücumları. Çınar hükməsi top meydanda qalacaq yəqin ki. Agoli. Cavid Tağıyev meydana yenicə daxil olub. Tağıyev yaxşı gördü Reynaldo'nu. Yenə qısa ötürmə alınmadı. Yaxşı bağlayırlar belə epizodlarda. Bizim futbolçularımızı Twente'nin üzvləri. Sadıqov bu dəfə səhvsiz oynuyor. Rəşad Sadıqov əlbəttə hər bir təcrübəli futbolçu. Ulduzlar belə, super ulduzlar belə səhv edir. Heç kim səhvdən sığortalanmayıb futbolda. Bir qədər öncə Rəşad Sadıqov səhv etmişdi, komandamıza daha başa gələ bilərdi. Ancaq bu səhvi Şehit düzəltdi. Sadıqov. Qarabağ, Qarabağ sədaları. Bunun olsun Səngimir. Agoli. Agoli. Təəssüf ki, topu ondan aldılar. Sadıqov yenə yaxşı oynadı. Ancaq daha sonra top itirir. İndi Bədavi. Və Şehit, Şehit əhsən. Çox vaxtında çıxdı qapçımız qapçından. Və təbii ki, hücuma alidə olmağımız müdafiəni yaddan çıxarmamalıdır. İlk növbədə, yəni gol vurmasan belə qapçından top buraxmamalısan. Yəni bu qaydanı, bu qızıl qaydanı unutmamalıdır Qarabağ. Almeyda. Almeyda. Qayda pozuldu. Çəkildi ki, Almeyda'ya qarşı qaydanı pozdu Twente'nin futbolçusu və cərimə zərbəsini Ağdam futbolçuları yerinə yetirəcəklər. Qarabağ sol cinahdan üçün təşkil edir. Topa qarşısına türmə alınmadı, out. Dərhal yerinə yetirir komandamız. Qarayev. Sadıqov özü irəli gedir. Sadıqov çınaha əla ötürmə. Agoli. Agoli qapı qarşısına verir.
Remy zerbesi hücum devam edir. Zerbe alınmadı. Reynaldo. Kapkas götürme. Camit Tanıyev. İndoğan'ın kahramanı olabilirdi. İzleyerek. Muhammed'in zerbesi alınmıyor. Apolyon öpülmesinden sonra. Daha sonra Cumhur Savun Belir. Reynaldo ilerleyir. Reynaldo öpülme belir. Tanıyev topu kapıya gönderebilir. İkinci 100%'lik gol fırsatı elden kaçtı. 61. dakikada. Hücumu da Reşat Sadıqov başlamıştı. Bunu da nəzərə alaq. Özü irəli getdi. Belə vəziyyətlərdə hər şeyi öz üzərinə götürə bilir kapitanımız. Bundan sonra da əslində belə hərəkətləri tez-tez etməlidir. Şürədir. Oyuncularından bir qədər gəlir gedib sormalarını istəyir. Kukomagina özünəsini verir. Uzatılırda qayda pozisiyası var. Standart vəziyyəti yerinə yetirəcək. Manuel Grafi. Azərbaycan çox tanış bir hakimdir. Bir dəfə artıq Bakıya gəlib. O özü də çox maraqlıdır ki, iki Azərbaycan klubunun oyununu idarə edir. 2007-2008-ci ildən mövsümündə Azərbaycan klubunun final görüşünü təcrübə hakimdir. Və o vaxt Azərbaycan klubunun görüşünü idarə edib. Grefler olan oyunda Azərbaycan kesin hesabı ilə qalib gəlmişdir. Məhz bu stadionda Grefi hakimliyə edib. 21 yaşı var Grefenin. Fariyyətəlisidir. Standart vəziyyət təhlükəli ola bilər. Qarabağın qapısı qarşısında müdafiəçilərimiz Veşeyev xüsusilə diqqətli oynamalıdır. İnsan mərkəz müdafiəçilərimiz səhifə yol verirlər. Bununla belə təhlükə ilə soluşmayır. Yonis Muxtar. Muxtar ötürməli verir. Əhsən və Zeks. Getirdiyi müdafiəçilər topu meydandan çıxarır. Daryl Lachman. Bax bu oyuncu. Topu meydandan çıxartdı. Almeida. Tağıyev. Tağıyev. Ötürdü Tağıyev. Söpürmə zamanı. Geriyə qayıtmaq lazımdır. Müdafiəçilərimiz. Hücum üçün yerli getirmişlər və geriyə qayıtdılar. Digər bir rakustan Camit Tağıyevin qapıya göndərə bilmədiyi anı izləyirik. Qapı arxasındakı qapı. Almeida Hakim qapımıza təyin edir Cəlmə zərbəsini. Qarabağın qapısına doğru. Bədavi Hüseynov. Məhz Bədavinin o epizodda bir qədər müəmmalı qərar oldu. Almanyalı məşqçidən topu oynamışdı Bədavi. Nədənsə cərimə zərbəsi təyin olundu. Şehiç qapısında diqqətlidir. Qarşılaşmada 65-ci dəqiqə gedir. Qarabağ Tvente oyununda. Dedim ki, birbaşa qapıya doğru zərbə də ola bilər. Üzü qapıya doğru çox uzaq bir məsafədə zərbə də olacaq. Hey, ötürmə verildi. Ötürmə verildi. Və şehit şəhsən. Qara Qarayev, deyəsən, topuşdu Şeyç.
Her şey kaydasındadır. Şey hiç gülümsüyor. Yergin ki böyle korkulu bir şey yoktu. Biz ise fikir verin. Bedavi Hüseyinov. Ani bir dikkatsizlik. Böyle bile vaziyetlerde en azından topu meydandan çıkarmak lazımdı. Yani rakip arkadan gelir ve bile riske yetmeye olmaz. Bedavi Hüseyinov. Artık milli komanda seviyesinde olan bir oyuncudur. Millimizin de üzvüdür ve bu tür vaziyetlerde dikkatli oynamalıdır. Bak fikir verin. Bu adi dikkatsizlik komandamıza paha başa gelebilirdi. Real bir gol epizodu. Twente'den yakışık ki hemen epizodda rakibin başla zərbəsi o kadar da kuvvetli alınmadı. Yine Rəşad Sadıqov. Tabi keskin dostunu meydana bırakacak Namiqəl Əskərov. Bu da Avrokubok oyununda bir ilk olacak. Genç futbolcu için Bakı komandasından heyetine katıldı oyuncu. Bəli, Muharrem bugün Çumbinyon əvəzinə oynuyordu ve artık Muharrem de əvəzlənir. Gənc Namiq Ələsgərovla Bakı komandasında ulduzu parlayan özünü göstərən Namiq Ələsgərov hazırda kariyerasını Qarabağda davam etdirir və 99 nömrəli oyuncu meydana daxil olub görüşün 67-ci dəqiqəsində iki gənc futbolçunu meydana qatdı və onlardan çox şey gözləyir. Cavid Tağıyev bir epizodda fərqlənməyə çox yaxın olmuşdu Bədavi Hüseynov. Zonaları bağlayıp Twente Rəşad Sadıqov. Bedavi. Medvedev. Geri götürmə. Sadıqov. Topa çatır. Sadıqov. Qayrı bozuldu Sadıqova karşı. Azarkeşlerin sert reaksiyası var rəqibin bu hərəkətinə. Almeyda. Medvedev. Reynaldo. Əla ötürmə bir qədər sürətli oldu. Agol istiqamətinə. Və Twente'de də ilk dəyişiklik. Meydana 33 nömrəli oyunçu sarı bərəqəsi olan Kasper Svangskart tərk edir və əvəzində Tim Hölscher oyuna daxil olur. Twente'de ilk dəyişiklik. Hölscher meydana daxil oldu. Marsman topu oyuna daxil etdi. Agoli. Medvedev. Sadıqov yeri getmeye sesleyir azarkeşlerimiz Qarabağı. Hüseynov. Almeyda. Əla keçdi rəqibini. Ancaq kapitan köməyə geldi. Cuco Martina ve top meydana tərk edir. Richard Almeyda görüntüdə. Bedavi Hüseynov. İki futbolçu Twente dedi birbirlerini yaxşı anlamadılar. İrəli ötürmə. Vüqar Nadirov. Topu saxlamağa çalışır. Özündə təbii ki. Agoli. Almeyda. Az qala səhvə yol verəcəkdi. Bedavi Hüseynov. Hər halda topu ötürə bildi. Bedaviyə. Sadıqov. Reynaldo. Əla ötürmə. Ancaq. Namiq Ələsgərov cərimə meydançasına daxil olmağa çalışdı. Qapçı vaxtında anladı bu üzümün gedişatını və Marsman topu tutdu. Son 20 dəqiqə qarşılaşmada. Avro Liqanın playoff mərhələsinin ilk qarşılaşması Qarabağ Twente'yə qarşı. Hesab açılmayıb.
karşılaşmada. Altı düzgün edebilmedi. Top meydana çıktı. Böyle de hakim buradaki Trent'i artık al. Yerine yetinmedi. Topu öne bakmadı. Kuka Martina kapitan etti bunu. Fanskap. Bu. Marquinhos. Umansız bir Amigo Lescaro. Topa çatır. Kesmedi Bolço. Keşti rakibini. Amigo Lescaro. Reynaldo. Rakibini kesebilmedi. Reynaldo yakışır fikirleşmişti. Trent hücumdadır. Karagarayev. Topu almak istedi. Castanios'dan. Bacarmadı. Hakim Ziyah şey için üstüne geldi top. Hakim Ziyah. Karabak derhal oyuna başlayır. Topu karşılayırlar. Medvedev yaxşı oynadı. Bədal Hüseynov top yenə də komandamızda qalır. Karagarayev. Ən azı bir gol vurmaq lazımdır. Almeida. Agoli. Karagarayev. Cinahta heç kim yoxdur. Reynaldo. Və qayda qızı. Hakim futbolçumuzun qaydanı pozduğunu bildirdi. Daha bir qayda qızı var. Marsman. Lahmanla oynuyor Marsman. Eve siliyor. Castanios. Oturması da değil. Agoli. Agoli. Bir de tez oturma etmeye lazımdı. Kamandamız uzundadı. Tarif. Karagarayev yaxşı oynadı. Maksim Medvedev ötürmə dəqiq deyil. Top komandamızda qalır. Yenə dəqiq ötürmə vermək mümkün olmalı. Yəni futbolçularımız bir qədər daha dəqiq ötürmə verməlidirlər. Rəşad Sadıqov. Fabio Kobutsev. Kapitanımızdan top rəqibə düşdü. Ancaq özü öz səhvini düzəldir. Qayda pozuldu futbolçumuza qarşı. Karagarayevə qarşı dərhal Sadıqov oyuna başlayır. Almeida. Agoli. Tağıyev. Tağıyev. Cavit Tağıyev. Ötülməsi dəqiq deyil. Komandamız topu kazanır. Tağıyev. Tələsmək lazımdır. Agoli. Agoli. Kapı karşısına ötürmə. Topu meydandan çıxarır. Enskə dedilər. Yukarı Nadirov ikramlarına gəlir. Yəni, Akbili'nin belə təhlükəli ötürmələri var fikirləri. Bu qarşısına ayaqlar dövünə. Nadirov'la son da topu topa. Nadirov keçdi topu və müdafiəçi topu meydana çıxartdı. Azar keçdər ikramlarına gəlir. Gol gözlüyür ama 30 minlik azar keç ordusu. Daha bir ötürmə. Müdafiəçilər. Saygı da orada.
Enskede Lafobitir istifade etmeye lazımdı. İstifade etmeye lazımdı bundan. Bele yok. Orada ötürme etme için imkan var idi. Bele zayıf serbest kim gözlemirdi tabii ki. Bele bir vaziyette, Bele rakibin hediyesinden sonra. Vedat Hüseynov. Eksizim için daha bir imkan var. Almeyda. Eleskerov. Yine süratli ötürmedi. Tağıyev topun ardınca kaçır. Kuko Martina riske gitmedi. Kaptan. Qarabağ təzliqi artırır. 77-ci dəqiqə. Çox yaxşı anlayır ki, gol lazımdır komandamıza. Tağıyev. Daha bir əla ötürmə. Gol vurma lazımdır. Eleskerov. Bir gənc futbolçu ötürdü. Digər gənc futbolçu çata bilmədi. Əla fikirlə. Vüqar Dadiriyev idi bu. Bir qədər üzr istəyirəm. Eleskerov topa çatmadı. Yaxşı fikirləşmişdi. Və Twente'dən növbəti dəyişiklik. Fakirziyev meydana tərk edir və meydana 19 nömrəli futbolcu daxil oldu. Bu Evinan Şarlaxtı. Vedat Hüseynov. Top Twente'de kalır. Sadıkov, Şehiç, soyuq qalma oynayır qapçımız. İləri doğru sürmə, Reynaldo var burada. Top rəqibdən meydana tərk etdi. Almeyda. Qarşı oynayırdı Qarabağ. Sanki bugün də belədir. İsveç təmsilçisinə qarşı oyunun sonlarında hakimin əlavə etdiyi dəqiqələrdə Reynaldo fərqlənmişdi. Görək bugün necə olacaq? Həmin o 90 dəqiqəlik təzyiq həmin qarşılaşmada öz bəhrəsini vermişdi. Reynaldo'nun ötürməsini izləyirik. Qapçı da bu epizodda az qala səhvi yol verəcəkdir. Top son anda Eleskerov'dan, Namiq Eleskerov'dan meydana tərk edir. Görüşün 78-ci dəqiqəsində həyata keçirilən bir hücum zamanı. Bədavi Hüseynov qaydanı pozir. Kastanyos'a qarşı izləyirik. Əslində fikir verin. Rəqib bir anlıq sanki formasından çəkdi bədavinin. Twente yerinə yetirir. Şehiç. Almeyda tələsmək lazımdır bir qədər. Bəli, arxa zonalar hamısı boş deyil, bağlanılıb Twente tərəfindən. Ancaq hər halda yaradıcı oyunçularımız burada öz sözünü deməlidir. İlk növbədə Almeyda, Vüqar Nadirov və Reynaldo. Kinaxtan daha bir ucum. Bəli, belə yox. Belə ötürmələrlə heç nə etmək olmaz. Namiq Eleskerov, təbii ki, gəncdir. İlk böyük təcrübədir bu oyunçu üçün. Belə bir vacib oyunda Qurbanov onu meydana buraxdı.
Karabağ'ın tərk sərəzindən istifadə edib. Udar Nabilov, Cavid Tağıyev və Namik Ələskərov meydana daxil olurlar. Muafiq olar Leroy George, Danilo Diaz və Muarremin əvəzinə. Çumbinyonun yoxluğu təbii ki, özünü göstərir. Rəşad Sadıqov ekranlarınızdadır, komandamızın kapitanı. Bu oyunda səhvləri də oldu, inamlı hərəkətləri də oldu. Əlinə oyun. Sarı vərəqə göstərmək olar. Yunus Muxtar. Qarayev. Son 10 dəqiqə, hətta son 8 dəqiqə, 82-ci dəqiqə gedir. Almeyda diska getmədi, Hüseynovla oynadı. Almeyda, Almeyda topu özündə saxlayır. Həli tam 3 sətli bir müdafiə qurub Twente. Elə bir müdafiə sətlidir ki, əlbəttə keçmək çətin olur. Belə də yaradıcı oyuna üstünlüyü vermək lazımdır. Daha bir ünvansız ötürmə. Marsman təbii ki tələsməyəcək, yubanacaq mümkün olduğu qədər, xüsusilə belə vəziyyətlərdə. Grefe bildim ki tələsməlidir. 83-cü dəqiqə gedir. Təbii ki oyunun sonlarında lap belə vəziyyətlər zamanı daha ciddi olurlar hakimlər. Tağıyev eləməyə çalışır, geriyə ötürmə, Marsman, Qarayev, Medvedev, Ələskərov, keçə bilmədi rəqibini. Trenten hücumu, Şehic, önünə gəldi, dərhal top ötürür Tağıyevə. Nadirov çatmadı təbii ki Nadirova bu episodda. Trenten hücumu təhlükəli oldular. Kastanyov, Kastanyov qayda pozunsu yoxdur. Bədəvi Seynov qaydanı pozmuyor. Hakim tamam işarəsi verdi. Almeyda geriyə oynuyor. Medvedev, Almeyda. Təbii ki səfərdəki oyun belə olmayacaq. O zaman Twente hücum edəcək. Bir gol bizə çox lazımdır. Həmin oyun üçün də, həmin revanş üçün də çox vacibdir. Ən azı minimal hesablı qələbə. Sadıqov. Yenə ünvansız ötürmə. Yenə bir-birlərinə başa düşmədilər futbolçularımız. Reynaldo demək olar ki son 10 dəqiqədə görünmür. Qayda pozuntusu. Dərhal oyuna başlayır Enskedə təmsilçisi. Kuko Martino. Tim Hölşev meydandan çıxdı. Gol ekranlarınıza gəlir. Son 5 dəqiqə qarşılaşmada oyundan oyuna baş atdıqdan təxminən 20-25 dəqiqə sonra artıq digər bir təmsilçimiz Neftçinin səfərdə Partizanla keçirdiyi görüşü canlı yayımlayacaq İdman Azərbaycan kanalında. Bu qarşılaşmanı isə siz həm Azərbaycan televiziyasında, İdman Azərbaycan telekanalında canlı yayımda izləyirsiniz. Saat 23.15-də İdman Azərbaycan efirində Partizan Neftçi görüşü olacaq. Qarayev, son 5 dəqiqə Qarabağ üçün. Gol üçün son 5 dəqiqə. Sadıqov. Almeyda.
Kadirov. Top Twente'den meydana terk edip Almeida. Almeida, Agoli. Agoli ve kayda bozulur. Sarı nereye? Sarı nereye? Kölşe'de gösterildi. Ve gibi 18 numaralı futbolcusuna. Yani başka ayağının üstüne çıktı. Agoli böyle yapışa almıştı. Negri'nin göre kamandaması bu vaziyetten istifade edebileceği mi? Kim ölçer? Sarı ve regalan futbolcu ekranımızda da Fena'nın ikinci sıra dahil olmuştu. Kim ölçer? Reşat Sadıkov yerine getirir. Sadıkov yerle yerine getirdi. Yine bir eftap şirketine istedi Karabağ. Alınmadı. Azərbaycan sayağı 1. Cərimə zərbəsi ilk sərə də buna cəhd olmuşdu. Künc ötürməsi zamanı bu dəfə cərimə zərbəsi zamanı buna cəhd etdik. Yenə alınmadı. Almeida digər cinahda. Almeida zərbə alınmır. Qarayev topu Qarabağda saxladı. Qara Qarayev, Almeida. Almeida Reynaldo'nu oynamana imkan vermirlər. Size son 15 dəqiqədə ən azı 2 oyuncu topunu ötürülərkən onun yanında olur. Tabii ki Twenterlər özləri də anlayırlar ki, bu çox təhlükəli bir oyuncudur. Zaysburg'da oyunları da yine ki izləyirlər. Agoli. Reynaldo, Reynaldo, Reynaldo. Çok yakın oynuyorlar çevre futbolcularımıza. Karagarayev. Reynaldo ve hakimden kazandı bu hakimden. Açık açacağız. Krefe. Başa kapıya zərbə və top kapının üstündən keçdi. O epizodu izləyəcəyik mütləq. Əla bir texnik fəndlə irəliləmək istəyirdi Reynaldo. Hakim bildirdi ki, qalx ayağa, orada heç nə yoxdur. Sadıqov. Almeida. Geri ötürülür top. Bedavi. Sadıkov. Daha önce Twente'nin oyuncusu topu bu topa. Castanios. Bedavi daha ses çatır topa. Ve ala ötürme Bedavi'den. Ala hareket futbolcumuzdan Almeida. İki futbolcunu arkada koydu, ani bir hareketle, ileri, ileri, yavuz ileri. Eyal ötürme. Ancak Amigel Eskerov. Genç futbolcu zərf edilir ve İzmir gəmin epizodu. Böyle, bu açıl aşkar. Futbol dilinde Blakirovka, yani karşısını, ilerlemesinin karşısında dayandı. Reynaldo'nu ve hakim bu epizodda oyunu devam ettirdi. Her şey artık sizin bildiğiniz örnek tamaşaçılar. Özünüz karar verin burada neydi? Hakimin kararı bizim lehimize olmadı. Almeida keçebilir rəqibini. Bedavi. Tabii ki tələsməyəcək. Vaxt tutmalı lazımdır Trentelilerden. Agoli geldi kömeye ve top meydandan çıkıyor. 90 dakika tamamlandı. 3 dakika elave vakti oynanılacak. Dört il evvel olduğu gibi yine Qarabağ Twente'nin kapısına yol tapa bilmiyor. Sanki Bakı'da tilsimlenip bu komandanın kapısı. Artık her şey tekrar oyuna kalacak. Enseti şehrindeki
karşılaşmada bütün talihi həll olunacaq. Avroliqanın qrupunda kim oynayacaq? İkinci cəhddə Twente yoxsa Qarabağ? Madrid oradan öncə. Twente ilə futbolcu topa toxundu. Almeida. Qarayev. Sadıqov. Sadıqov əla ötürmə. İstifadə etmək lazımdır. Pağiyev. Reynaldo. Reynaldo ötürmə alınmadı. Bəli, ani bir çaşqınlıq yarandı rəqibin cərimə meydançasında və bundan da istifadə edə bilmədik. Almeida. Pağiyev. Agoli. Yenə mərkəzə ötürmə. Qarayev. Sadıqov. Dəqiq ötürmə vermək lazımdır. Fikirlər pis deyil, ancaq niyyət başqa. Almeida. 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 Agoli. Agoli. Küçdən zərbə olacaq. Son imkanlarımızdan biri. Şehit qalxır. Bildirir ki, hamınız geri gedir. Hamınız. Son bir dəqiqə. Top ötürüldü. Marsman. Digər cinahdan küç zərbəsi yerinə yetiriləcək. Bəlkə bu dəfə alındı.